Həyat yoldaşı ilə mübahisə edən kişi xanımını bıçaqladı, özünü isə öldürmək istədi, amma onun bu cəhdinin qarşısı alındı. Daxili İşlər Nazirliyindən verilən məlumata görə, aprel ayının 24-də saat 21:00 radələrində Sumqayıt Şəhər Polis İdarəsinin 4-cü polis bölməsinə Kimyaçılar qəsəbə sakini əvvəllər məhkum olunmuş Murad Məmmədovun kəsilmiş-deşilmiş xəsarətlə xəstəxanaya aparılarkən yolda ölməsi barədə məlumat daxil olub. Təxirə salınmaz istintaq və əməliyyat axtarış tədbirləri nəticəsində qəsdən adam öldürməkdə şübhəli bilinən şəhər sakini Cəfərov saxlanılıb. Faktla bağlı cinayət işi başlanılıb.